Azərbaycanın qeyri neft ixracında emal sənayesi önə keçir. Bu ilin ilk 5 ayının ixrac statistikası göstərir ki, Azərbaycandan qeyri neft məhsulları ixracında emal sektoru ön plana çıxmağa başlayır. İndiyə kimi isə bu ixracda kənd təsərrüfatı məhsulları aparıcı idi. 2021-ci ilin ilk 5 ayında Azərbaycanın qeyri neft ixracının dəyəri ötən ilin müvafiq dövrü ilə müqayisədə 25,4% artaraq 908 milyon Amerika Birleşmiş Ştatları doları təşkil edib. Dövlət Gömrük Komitəsinin məlumatına görə 2020-ci ilin ilk 5 ayında Azərbaycandan 721 milyon dollarlıq qeyri neft məhsulu ixrac edilib. Göründüyü kimi, ötən ilin uyğun dövrü ilə müqayisədə 2021-ci ilin ilk 5 ayında qeyri neft ixracı 187 milyon dollar artıb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktorunun müavini Ramil Hüseyin Real TV-yə müsahibəsində bunu bütünlüklə Azərbaycan iqtisadiyyatında gedən bərpa prosesi ilə izah edir. Bu artımın növbəti aylarda da öz tendensiyanı qoruyacağı və davamlı olacağı proqnozlaşdırılır. Ümumiyyətlə, bu il ərzində ilkin proqnoz ondan ibarətdir ki, Azərbaycan Respublikasının qeyri neft sektoru üzrə ixracı 2 milyard ABŞ dollarından çox olacaqdır. Əvvəl 2020-ci ilə belə bir proqnoz var idi. Pandemiya buna imkan vermədi. Onun üçün qeyri neft sektoru üzrə ixracda qoyulan hədəflərə nail olunmadı. Amma bu illərim artıq o hədəfə nail olunacaq, çünki iqtisadiyyat özünü bərpa eləyir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin apardığı müqayisəli araşdırma göstəricilərinə baxdıqda müəyyən etmək olur ki, artım əsasən emal sektoru məhsullarının hesabına edilib. Bu ilin 5 ayında Azərbaycandan 109 milyon dollarlıq pambıq mahlıcı ixrac edilib ki, ötən ilin uyğun dövründə bu 49 milyon dollar təşkil etmişdi. Ramil Hüseyin bu məsələdə pambıq mahlıcının lider olduğunu vurgulayır. Pambıq mahlıcının ixracı bu müddət ərzində 5 ayda önə çıxırdı və 109 milyon ABŞ dolları dəyəndə pambıq mahlıcı ixrac edildi. Bu da ötən ilə müqayisədə 2,2 dəfəlik artım deməkdir. Amma digər məhsullarda da, qara metallarda, alüminiumda, şəkər ixracında, pambıq ipliyinin ixracında bu artım qeydə alınıbdı və Azərbaycanın hədəfi isə ondan ibarətdir ki, xüsusən də qarşıdakı illərdə daha çox emal edilmiş əlavə dəyər yaradan məhsulların ixracını artırsın. Əslində isə 2020-ci ilin qeyri neft ixracının lideri pomidor olub. 2020-ci ildə Azərbaycandan 201 milyon dollarlıq pomidor ixrac edilib və Azərbaycan Rusiyaya ən çox pomidor ixrac edən ölkə kimi mövqelərini möhkəmləndirib. Rusiyada yaranmış əngəllər sayəsində ilk 2 ayda baş vermiş azalma yetərincə sərt olub. Məsələn, 2020-ci ilin yanvar-fevral aylarında Azərbaycandan 24,7 milyon dollardan artıq pomidor ixrac edilmişdirsə, 2021-ci ilin uyğun 2 ayında 14,2 milyon dollar təşkil edib. Göründüyü kimi azalma 57%-dən çox olub. Mart ayından vəziyyətin düzəlməsinə baxmayaraq, 2 ayın göstəricisinin kəskin azalması 5 aylıq göstəricidə də kəskin azalmaya səbəb olub. Əgər 2020-ci ilin ilk 5 ayında Azərbaycandan 123 milyon dollarlıq pomidor ixrac edilmişdirsə, bu ilin yanvar-may aylarında bu rəqəm 87 milyon dollara yaxın olub. Amma bu gerilemə iqtisadiyyatın emal sektorlarına aid bir neçə məhsulun ixracının artımı ilə kompensasiya edilib. Təbii ki, pambıq mahlıcını da müəyyən mənada emal məhsulu saymaq olar. Təxminən 3 kilogram xam pambığın emalından 1 kilogram mahlıc əldə edilir. Təbii ki, pambığı xam satmaqdan emal edərək mahlıc kimi satmaq ölkəyə daha çox gəlir gətirir. Bu, həmçinin əyalət bölgələrində ilin bütün dövrlərində məşğulluğun təmin edilməsinə müəyyən imkanlar yaradır. Azərbaycanda bu sektorda bütün potensialdan istifadə edilməsə də, pambıq üzrə bir neçə səviyyədə emal müəssisələri fəaliyyət göstərir. Hazırda ölkədə 20-dən çox pambıq təmizləmə zavodu, bir neçə iplik istehsalı fabriki və pambıq yağı müəssisəsi var. Azərbaycan Respublikasının 2025-ci ilə hədəfi var ki, adam başına 450 ABŞ dolları dəyərində qeyri neft sektoru üzrə ixraca nail olaq. Bu 2025-ci ilə hədəfdir və bir nüansda qeyd edeyim ki, bu hazırda əhalimiz 10 milyon nəfərdir. 2025-ci ilə qədər artım olacaq. Bu deməkdir ki, 2025-ci ilə 4,5 milyard ABŞ dollarından çox olmalıdır. Ramil Hüseyin bir sıra istiqamətlərdə emalın dərinləşəcəyini bildirir. Məsələn, pambığın mahlıc kimi yox, iplik və pambıq yağı, parça və geyim kimi ixrac ediləcəyini bildirir.
Lakin bütün bunlarla yanaşı, hökumətin qeyri neft ixracının artırılması ilə bağlı siyasəti ardıcıl olaraq davam etməlidir. Azərbaycan ənənəvi ixrac istiqamətlərini dərinləşdirməli, daha yeni ixrac istiqamətləri tapmalıdır. Ölkə post neft dövrünə indidən hazırlaşmalıdır. Sir deyil ki, təkcə 2020-ci ildə ölkə 1,6 milyard dollarlıq qida məhsulu idxal edib. Bunun bir qismi yerli istehsalla əvəz edilə bilsə də, əsas hissəsi məcburi idxaldır. Bunun üzərinə Azərbaycanın hər il məcburi idxal etdiyi təxminən 1 milyard dollarlıq metal, taxta və digər tikinti materiallarını, 1,5 milyard dollarlıq maşın və nəqliyyat vasitələrinə gəldikdə, ölkənin neft amili nəzərə alınmadıqda ildə 4 milyard dollarlıq, yəni rübdə 1 milyard dollarlıq idxala məcbur olduğu göz qabağındadır. Bu isə məhz yerli xammal əsasında emal edilmiş qeyri neft ixracı hesabına kompensasiya edilə bilər. Ağdamda təməli qoyulan sənaye parkında 110 milyon manat sərmayə qoyulacaq və 330 iş yerinin açılması düşünülür. Ümumiyyətlə, hökumət səviyyəsində işğaldan azad olunmuş ərazilərin müqayisəli üstünlükləri əsasında 4 regional mərkəzin yaradılması nəzərdə tutulub. Ağdamda sənaye mərkəzi, Cəbrayılda logistika və ticarət mərkəzi, Şuşada mədəniyyət və turizm mərkəzi, Kəlbəcərdə isə hasilat və turizm mərkəzi yaradılacaq. Millət vəkili Vüqar Bayramov Real TV-yə bildirib ki, işğaldan azad olunmuş rayonlarda sənaye parkları yaradan zaman sektorlar üzrə qruplaşdırma çox vacibdir. Qruplaşdırma zamanı məhsulların ixrac imkanlarının olub-olmaması müəyyən edilməlidir. İşğaldan azad olunan ərazilərimizdə istehsal edilən məhsullar yalnız yerli bazar üçün deyil, eyni zamanda ixrac üçün nəzərdə tutulacaq. Onların bir qisminin həm Zəngəzur dəhlizi, həm Şərq-Qərb nəqliyyat dəhlizi vasitəsilə ixrac edilməsi nəzərdədir. Və xüsusən nəzərə alsaq ki, təbii ehtiyatlarla zəngin bölgədir, potensial kifayət qədər böyükdür, mineral ehtiyatlar kifayət qədər böyükdür. Baxımdan bu sənaye məhəllələrində bir tərəfdən idxalın azaldılmasına xidmət edəcək məhsulların istehsalı, digər tərəfdən isə ixrac potensialı olan və müqayisəli üstünlüyə malik olan məhsulların istehsal edilməsinə ehtiyac var. Məsələn, Azərbaycan inşaat materiallarının istehsalında müqayisəli üstünlüyə malik ola bilər. Çünki bir tərəfdən böyük idxalımız var, digər tərəfdən inşaat materiallarına qonşu ölkələrdə tələb yüksəkdir. Millət vəkili düşünür ki, sənaye parkları işğaldan azad edilmiş ərazilərin yerləşdiyi iki iqtisadi rayonun, Yuxarı Qarabağ və Kəlbəcər-Laçın iqtisadi rayonlarının Azərbaycan iqtisadiyyatındakı payını 10%-dən yuxarı qaldırmalıdır. Vüqar Bayramovun sözlərinə görə, işğal müddətində həmin iki rayonun Azərbaycan iqtisadiyyatında payı 0,8% olub. Lakin işğaldan öncəki dövrün statistikası millət vəkilinin bu istəyinin həyata keçirilə bilən olduğunu ortaya çıxarır. İşğaldan öncə həmin ərazilərdə 120 min hektardan artıq əkin sahəsi, 35 min hektara yaxın üzümlük və meyvə bağı olub. Həmin bölgə işğala qədər ölkə üzrə ümumi daxili məhsul istehsalının 24%-ni, üzüm istehsalının 41%-ni, kartof istehsalının 46%-ni, ət istehsalının 18%-ni və süd istehsalının isə 34%-ni verib. Təbii ki, bütün bu istehsal, o cümlədən 24%-lik ümumi daxili məhsul göstəricisi Sovet dövrünün kollektiv inzibati idarəetmə üsulu hesabına əldə edilirdi. Həmin dövrdə bölgənin kollektiv təsərrüfatlarında vəcərlən üzümdən şərabçılıq məhsulları istehsal edilirdi və Sovet İttifaqının genişi bazarlarına göndərilirdi. Fərdi təsərrüfatlara bölünmüş və yalnız daxili bazara işləyən Azərbaycan kəndində isə həmin göstəriciləri əldə etmək çox çətindir. Bu baxımdan bölgədə qurulacaq sənaye parkları işğaldan azad edilmiş ərazilərdə istehsalı stimullaşdıracaq hərəkət verici qüvvə olmalıdır. Yəni, kəndlilər üçün becərdikləri məhsulları həm xarici, həm də daxili bazarlar üçün işləyən müəssisələrinə satış imkanları yaradılmalıdır. Vüqar Bayramov bu məsələdə ağıllı kənd modelinin işə yarayacağını düşünür. Niderland kimi aqrar sektoru inkişaf etmiş ölkələrdə belə tətbiq olunub. Yəni, nəzərə alsaq ki, Niderlandın kənd sənəti məhsulları ixracatı artıq 100 milyard dollardan artıqdır. Və eyni zamanda onlar ağırlı kənd modelinə uyğun olaraq kəndlərini formalaşdırırlar. Və bunun əsas özəlliyi ondan ibarət ki, burada həm əkinçilik, həm heyvandarlıq, beləcə də emal edici kənd sənəti ilə bağlı ərazilər fərqli olur. Xüsusi ərazilər ayrılır əkinçilik üçün, xüsusi ərazilər ayrılır heyvandarlıq üçün və eyni zamanda xüsusi ərazilər müəyyənləşir emal edici sənaye üçün. Və təbii ki, burada artıq islahatlardan asılı olaraq kollektiv və ya fərdi olaraq əkinçiliklə, beləcə də heyvandarlıqla məşğul olması mümkündür. Amma nəzərə alsaq ki, Avropa ölkələrinin təcrübəsi göstərir ki, korporativlər formasında fəaliyyət göstərmək məhsulların artmasına imkan verir. Millət vəkilinin sözlərinə görə, Azərbaycan kənd təsərrüfatının ümumdaxili məhsulda payının az olmasının səbəblərindən biri də Azərbaycanda xırda pay torpağı olan fermerlərin üstünlüyü təşkil etməsi ilə bağlıdır.
Ölkənin su ehtiyatları bir neçə milyard kubmetr artıb və 37 milyard kubmetrə çatıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin su ehtiyatlarının idarə edilməsi şöbəsinin sektor müdürü Faiq Mütəllimov Real TV-yə bildirib ki, bu, həm bir sıra çay hövzələrinin işğaldan azad edilməsi ilə, həm də su ehtiyatlarının idarə edilməsi ilə bağlı yaradılmış komissiyanın fəaliyyəti ilə bağlıdır. Bizim, yəni cari ildə gözlənilən su ehtiyatlarımız ötənlərin müqayisədə nisbətən daha çoxdur. Bu, əlbəttə ki, su komissiyasının fəaliyyətinin də nəticəsidir. Burada itkilərin azalması ilk növbədə gözlənilir. Əlbəttə, qonşu ölkələrdən daxilən su ehtiyatları, xüsusilə də Kürçay vasitəsilə daxilən su ehtiyatlarında da bir qədər artmalar var. Bildiyiniz kimi, əsas su istifadə edən sektor kənd təsərrüfatıdır. Bu, hardasa 80%-dən çox, su məhz bu tək bir sektorda istifadə olunur. Ümumilikdə desək, yəni ötən illərlə, məsələn, daha çox quraqlıq keçən illərlə müqayisədə cari ildəki su ehtiyatlarımızın nisbətən artması gözlənilir. Nəzəri olaraq Azərbaycanın su ehtiyatları iki mənbədən formalaşır. Xaricdən gələn çaylar vasitəsilə və yerli mənbələr hesabına. 37 milyard kubmetr su ehtiyatına daxil olan yerüstü suların təxminən 6 milyard kubmetri ölkə daxilində yaranır. 12 milyard kubmetri isə Kür, Araz və başqa çayların vasitəsilə ölkəyə xaricdən daxil olur. Yəni, yerüstü suların yalnız 30%-i öz ərazimizdə formalaşır. Artıq bir neçə ildir ki, tərtib edilən su icmalından belə görünür ki, ölkənin su təsərrüfatının vəziyyəti xaricdən daxil olan Kür çayında baş verənlərdən xüsusilə də bu çayın üzərindəki Mingəçevir su anbarında yığılan sudan çox asılıdır. Mingəçevir su anbarında bu il toplanan suyun həcmi ötən illə müqayisədə 1 milyard kubmetr və daha çox çoxdur. Su ehtiyatı çoxdur. Bu da bizə imkan verir ki, əsas su arteriyamız olan Kür çayının su ehtiyatlarını tənzimlənməsini həyata keçirir. Ötən ilin iyul ayında Mingəçevir su anbarında suyun miqdarı 8,8 milyard kubmetr olub ki, bu suyun yalnız 1,8 milyard kubmetrindən yararlanmaq mümkün olub. Çünki həmin suyun 7 milyard kubmetri ölü həcm sayılır. 15,7 milyard kubmetr tutumu olan anbarda suyun həcmi ən aşağı olub. Ambarda suyun həcmi 2019-cu ildə 9,7 milyard kubmetr, 2018-ci ildə 10,9 milyard kubmetr, 2017-ci ildə 11,6 milyard kubmetr, 2016-cı ildə isə 13,6 milyard kubmetr olub. Rəsmi məlumata görə, hazırda Mingəçevir su ambarında 10 milyard kubmetrdən çox su var, yəni ambarın su ehtiyatının bərpasında geri dönüş müşahidə edilir və onun ehtiyatı əvvəlki ilə müqayisədə 1 milyard kubmetr artıb. Eyni zamanda iyunun 23-də Ağdamda çıxış edən Başnazirin müavini Şahin Mustafayev bildirib ki, Qarabağda işğaldan azad edilmiş ərazilərin hesabına Azərbaycan daha 2 milyard kubmetr yeni su ehtiyatı qazanıb. Təbii ki, tutumu 1,6 milyard kubmetr olan Xudafərin su anbarının bu göstəriciyə dəxli yoxdur. Dağlı Qarabağ, yəni ümumiyyətlə işğal olmuş ərazilərdən axan çayların ümumi su ehtiyatlarıdır. Yəni bura Araz çay biz aid etmirik. Çünki Araz çayla vasitəsilə daxil olan su ehtiyatları onsuz da bildiyiniz kimi artıq fəaliyyətdə olan bizim bəzi hidroqovşaqlarla idarə olunurdu. Ona görə bu, orada əsasən böyük çaylarımız Tərtər çaydır, böyük çaylarımız Həkəri çaydır, Bərgüşət çaydır ki, yəni əsasən bu su ehtiyatları, bu çaylar əsasında həmin bu ilkin olaraq qeyd olunan bu qiymətləndirmə, bu rəqəm ortaya çıxıb. İşğaldan azad olunan ərazilərdə 13 iri çay, 9 su anbar var. Bu çaylardan ən irisi Tərtər çaydır və onun ehtiyatları 600 milyon kubmetrdir. Bərgüşat çay, Bəsit çay, Oxçu çayda da ehtiyatları yüksəkdir. Həmçinin Həkəri çayında böyük ehtiyatları var. İşğaldan azad olunan ərazidə ən böyük göl, Böyük Ala göldür və onun ehtiyatları 24 milyon kubmetrə qədərdir. Bundan əlavə, regionda yeraltı suların qiymətləndirilməsi də aparılır. Belə ki, işğaldan öncə Ağdam rayonunda 98 kəhrizdən il ərzində 64 milyon kubmetr, Füzuli rayonunda 71 kəhrizdən
19 milyon kubmetr, Cəbrayıl rayonunda 111 kəhrizdən 35 milyon kubmetr, Qarabağın dağlıq hissəsində 52 kəhrizdən 4 milyon kubmetr kəhriz suyu əldə olunur. Hazırda həmin kəhrizlərin bərpası və təhlükəsiz şəkildə istifadəyə verilməsi üzərində iş gedir. Yəni, yaxın perspektivdə Azərbaycanda su ilə bağlı ciddi problem olmayacaq. Bununla belə, Faiq Mütəllimovun sözlərinə görə, su problemlərinin həlli çərçivəsində su itkilərinin azaldılması istiqamətində də işlər görülür. Kənd təsərrüfatında itkilərimiz çoxdur. Bununla bağlı bildiyiniz kimi su tədbirlər planı 2022-2022 illər üçün tədbirlər planı təsdiq olunub və orada 22 su kanalının bərpası nəzərdə tutulur ki, hansılarda ki, belə desək, daha çox su itkiləri baş verir. Yəni, bu tədbirlər nəticəsində, yəni ki, növbəti illərdə də su itkilərinin, kənd təsərrüfatında su itkilərinin azaldılması baş verəcəkdir. Eyni zamanda digər bir məsələ də hazırda Kənd Təsərrüfatı Nazirliyi ilə birlikdə aparılan fəaliyyət odur ki, kənd təsərrüfatında müasir texnologiyalardan, qənaət edən texnologiyalardan istifadə etməklə suvarmanın həyata keçirilməsi. Yəni, burada hər iki istiqamətdə işlər aparılır. Həm kanallarda itkilərin azaldılmasına bağlı bərpa işləri artıq başlayıb bir neçə kanal üzrə artıq layihələndirmə, texniki iqtisadi qiymətləndirmə, əsaslandırmaların hazırlanması başlayıb. Eyni zamanda da təşviq edici, yəni müasir texnologiyalardan, damcılı suvarma, pivot üsulu suvarma texnologiyalardan istifadə ilə bağlı təşviq edici işlər aparılır. Ümumiyyətlə, işğaldan azad edilmiş ərazilərdə görülən işlər bütün Azərbaycan üçün su itkilərinin minimuma endirilməsi baxımından örnək ola biləcək. Sir deyil ki, bu ərazilərdə ağıllı kənd, ağıllı şəhər prinsipləri əsasında qurulacaq yaşayış məntəqələrində tullantı sularının təkrar istifadəsi və su dövriyyəsinin qapalı formaya keçirilməsi nəzərdə tutulur. Yəni, tullantı suları təmizlənərək texniki məqsədlərlə suvarmada istifadə ediləcək. Yəni, bu məqsədlə daha öncə istifadə edilən içməli suya qənaət ediləcək. Bu təcrübənin tətbiqi ölkə miqyasında daha bir neçə milyard kubmetr suya qənaət imkanı yarada bilər. Bakının otel sektorunda son bir il ərzində müşahidə edilən proseslər ölkədə halal otellər şəbəkəsinin yaradılmasının vacibliyini ortaya çıxarıb. Real TV-nin araşdırmasına görə bu otellərin şəbəkəsinin qurulması ilə daxili turizmdə ciddi canlanma yaranacaq. Həmçinin vətəndaşların qohum evində qonaq qalmaq alışqanlığı üzündən koronavirusa yoluxma təhlükəsinin səviyyəsi xeyli aşağı düşəcək. Mütəxəssislər Bakıya iş və ya qohumları ilə görüşmək üçün gələn əyalət sakinlərinə bu cür təhlükədən uzaq durmaq üçün otellərdə qalmağı tövsiyə edirlər. Pandemiya dövründə Azərbaycanda mehmanxana sektoru heç zaman öz işini dayandırmayıb və qiymətlər də xeyli ucuzlaşıb. Həm də otelçilik sektoru təmsilçisi Nərgiz Əskərovanın Real TV-yə bildirdiyinə görə son bir ildə otellərdə pandemiya təhlükəsinə qarşı ciddi tədbirlər görülüb. Pandemiya şəraitində təbii ki, bir otelçi olaraq mən məsləhət görərdim ki, otelləri üst tutsunlar. Çünki burada bütün gigiyenik, preventiv normalara sadiqik biz. Yəni, bu qızdırma ölçməklə bağlı spirt təşkil olunması və s. və ilaxırı. Yəni, burada yoluxmanın səviyyəsi qat-qat aşağıdır. Yəni, kontakt yoxdur və s. Belə. Pandemiya ilə əlaqədar da təbii ki, bir qiymət enişi də olubdur. Bütün otellərdə demək olar ki, bizim oteldə də həmçinin. Yəni, burada səhər yeməyində bağlı çoxlu adamlarda sual yaranır. Yəni, təbii ki, biz İsveç bufetini ləğv etmişik. Yəni, bu hamısı bağlı qablar da sırf insana görə hazırlanır. Yəni, burada da bir yoluxma səbəb ola bilməz. Nərgiz Əskərovanın fikrincə, Bakıya qonaq gəlmiş əyalət sakini əgər təsadüfən koronavirusa yolxarsa belə, o zaman oteldə olmağı daha məsləhətdir. Yəni, burada sırf bir yoluxmanın ilk simptomlarında olanda bizdə xüsusi karantin otaqları, xüsusi karantin geyimləri nəzərdə tutulub və burada təcili tibbi yardım da dərhal çağırılır. Ona görə də daha məqsədə yönlü olardım. Lakin bununla belə Bakıda otel qiymətlərinin son bir ildə 50%-dən çox ucuzlaşması, pandemiyadan öncə bir nəfərlik otağı 40 dollara təklif edən 4 ulduz otellərin qiyməti 40 manata salması belə vəziyyəti dəyişməyib. İş üçün paytaxt Bakıya gələn sıravi azərbaycanlı 40 manat xərcləməklə yatmağa rahat otaq, gözəl vanna otağı və keyfiyyətli səhər yeməyi verən 4 ulduzlu oteldə qalmaqdan imtina edərək 50 manatlıq bazarlıq edib qohum evini tutur. Bir tikə Allah qismət edəndən yeyir, səhər-səhər duş almadan evi tərk edir və indiki şəraitdə ciddi pandemiya təhlükəsi ilə üz-üzə qalır. Bu nə ilə bağlıdır?
Real TV'nin Bakı otelçiler arasında apardığı araştırmadan aydın oldu ki, əhali arasında otellerde kalmakla bağlı ciddi stereotipler mevcuttur ve adeten otel dedikte içkili eğlence mekanı, gizli sevgi görüşleri təşkil eden yer yaxud intim xidmət gösteren çox sayda kızın toplaşdığı mekan düşünülür. Dövlət Statistika Komitesi məlumatına göre, pandemiyanın tüğyan etdiği 2020-ci ildə Azərbaycanda mehmanxanaların gelirleri 2019-cu ilə müqayisədə 3,9 dəfə azalaraq 116,8 milyon manat olub. Bunun real nə demək olduğunu otellerin doluluq göstəricisi açır. Yəni 2020-ci ildə mehmanxanaların bir dəfələk tutumundan istifadə səviyyəsi 6,5% səviyyəsində olub. Bu o deməkdir ki, orta hesablı mehmanxanalarda 15 nömrədən biri dolu olub. 2019-cu ildə isə doluluq göstəricisi 22,1% bərabər olub. Yəni 4 nömrədən biri dolu olub. Əslində pandemiyadan əvvəlki dövr üzrə göstəricini digər ölkələrin göstəricilərlə müqayisə apardıqda ölkədə pandemiyadan öncə də bu sahədə ciddi problemin olduğunu görmək olur. Azərbaycan otellərinin 2019-cu ildə nümayiş etdirdiyi 22,1% doluluq göstəricisi çox aşağı rəqəmdir. Həmin il Türkiyə otelləri 63,8%, Avropa otelləri isə 70%-dən yuxarı göstərici nümayiş etdiriblər. Məsələn, İrlandiyada otellərin dolma göstəricisi 76,1% olub. Statistika da onu göstərir ki, otellərin bu aşağı dolma göstəricisinin formalaşmasında belə xarici turistlərin rolu əsas olub. 2019-cu ilin statistikasına görə əcnəbilər və vətəndaşlığı olmayan şəxslər tərəfindən keçirilmiş gecələmələrin sayı ümumi gecələmələrin 67%-ni təşkil edir. Yəni ölkədə son illər sürətlə artan ulduzlu, ulduzsuz otellər, hostellər sıravi azərbaycanlıları cəlb edə bilmir və daxili turizm potensialına uyğun göstəricilər nümayiş etdirmir. Əslində bu məsələdə qonşu ölkələrin, o cümlədən qardaş Türkiyənin təcrübəsini öyrənmək daha məsləhətli olardı. Türkiyədə də içki və əyləncə təklif edən otellər çoxdur. Lakin Türkiyə əhalisinin yarıdan çoxunu təşkil edən mühafizəkar insanların çəkinmədən üst tutduqları otel şəbəkələri də var ki, insanlar həmin mehmanxana şəbəkələrini halal otel adlandırırlar. Türkiyədə ilk ixtisaslaşdırılmış halal otel şəbəkələri 2000-ci illərin əvvəllərində başlayıb və bu illər ərzində ölkədə yüzlərlə halal otel açılıb. Bu, Türkiyədə daxili turizmə böyük dəstək verib. Halal turizm Türkiyədə orta qiymət səviyyəsində xidmət göstərir. Bu otellərin özəlliyi mətbəxində halal qidalardan istifadə edilməsi, alkoqolsuz içkilər, qadınlar üçün tam təhlükəsiz çimərlik və hovuzlar yaradılmasıdır. Otellər ciddi şəkildə qorunur və kənar şəxslərin, nigahsız cütlüklərin onlara giriş etməsi qeyri-mümkündür. Bu özelliklər mühafizəkar insanların həmin otellərə etibar etməsinə imkan yaradır.